Azərbaycanda vəziyyət o qədər acınacaqlıdır ki, o qədər ağlamalı vəziyyətdir. Bütün cinahlarda, bütün nazirliklərdə demək olar ki, Azərbaycanın, Azərbaycan xalqının qanını sormaqla məşğuldurlar. Gələcəyimizi məhv etməklə məşğuldurlar. Nazirlər yatırlar, yəni yuxuda, gördükləri qərarları səhər imzalır. Azərbaycan bir stabil qərar yoxdur ki, 10 il bu qərar davam etsin. Bugün yatırlar, sabaha o qərar imzalır. Hər gün qərar dəyişir, yeniliklər. Biri var yeniliklər, yaxşı tərəfə yönəlsin xalqın dirçəlişi üçün xalqın. Xeyr, təhsilimizi məhv edirlər, mədəniyyətimizi məhv edirlər, səhiyyəmizi məhv edirlər. Sosial müdafiə nazirinin bərbat yönümlü islahatlar var. Təhsil naziri Emin Əmrullayev ünvanlı. Emin Əmrullayev, yəqin yaşda da məndən kiçiksiz. Bəlkə təhsildə də deyənmərəm. O dosent adı, o elmlər namizadı adı, xalq artisti adı, əməkdar müəllim adı, bu şeydir Azərbaycanda. Onu biz bilirik, nəyin vasitəsilə hər kəs alır. Əsas məsələ odur ki, vicdanın düz olur, insan olasan. Yəni, vicdansız insanların çoxu, əksəriyyəti o adlara layiq görülüb. Azərbaycan xalqı bunu hər bir zaman görür. Təhsilimizdə o qədər bərbət yönlü islahatlar var ki, nazir yatır yuxuda səhər bir qərar imzalır. Yatır yuxuda gördüklərini səhər imzalır. Proqram bitməmiş, martda artıq buraxılış imtahanları imtahana cəlb olunur. Bu uşaqlar nə psixoloji, nə də ki, proqramı yetirməmiş, mənlə geriləmiş bir uşaqla imtahana necə çıxış etsinlər? Necə nəticə toplasınlar? Mən əvvəl məktəbi deyirdim. Məktəbi diriyən də sizsiniz. Məktəbi, əlbəttə, dərsin keçirməməsi diriyən sizsiniz. Proqramı, düzgün yönümlü proqramın islahatları aparmayaraq, əlbəttə ki, Britaniya güya təhsildir. Valla o Britaniya işi, o təhsil işi lazımsınız. Onlar ondan istifadə etmirlər. Kulikum proqramının atırsa ortalığı. Heç proqram bitməmiş. Siz uşaqları imtihana yönəldirsiniz. Və eyni zamanda o uşaqlar yaxşı nəticə toplamayan da özlərinə qəsd edincə, qazilərimiz özlərinə qəsd edirlər. Baxın, görün ətrafda, yəni digər ölkələrə nəzər yetirin. Nə qədər insanlar Azərbaycana sui-qəsd edir. Qazilər, bizim canlı şəhidlərimiz özlərinə qəsd edirlər. Tələbə adını qazana bilməyən şagirdlərimiz, abituriyentlər özlərinə qəsd edirlər. Vəkillər, ali savadlı insanlar özlərinə qəsd edirlər. Əlbəttə ki, bu Azərbaycana aparan mənfi yönüm islahatların nəticəsindədir. Valla Azərbaycan, biz sosial şəbəkəni senzuran dedikcə, bu senzura tətbiq olunmur. Bizi sanki eşitmirlər və görmürlər. Biz cənab prezidentə siqnal çatdırırıq, deyirik, Ali Baş Komandan, prezidentimiz, qalib ordunun sərkəzi, müraciətimizi ünvanlayırıq. Bizim müraciətimiz gedib çatmır. Biz bilirik, prezidentimiz siyasi arenada Azərbaycanın Azərbaycançılığı qoruyur, Azərbaycan uğruna mübarizələr aparır. Amma o təyin etdiyi, cənab prezident təyinat etdiyiniz insanlar Azərbaycan büdcəsini mənzir, Azərbaycan qazilərinin haqqını yer, şəhid analarının ağlamağa sövq edir, tərtər hadisələri hələ də haqqı ədalət bərqərar olunmuyor. Biz nə qədər Azərbaycan xalqı olaraq əziyyət çəkəcəyik? Biz deyirik ki, sosial şəbəkə senzur olsun. Siz inanın, sosial şəbəkədə, TikTokda və digər şəbəkələrdə əvvələr bir ata, bir kişi, bir qadın çıxır. İndi uşaqların da cəlb eləyirlər. Siz inanın ki, uşaqlar vurma cədəni bilir, amma saatlarla oturur burada, elə onlara dəstəkləyirlər. Ha-ha-ha, gülürlər. Dəstəklik ötürənlər elə cahilliyi təbliğ edənlərdir. Görün, Azərbaycan necə cahilliyə addım atır. Biz Nizami Gəncəvi yurdu, biz Sabir, Vaqif yurdu, biz Ulu Öndər Heydər Əliyevin yurduyuq, cənab prezidentimiz. Bizi cahilliyə, savadsızlığa, zinanı təbliğ etməklə bizim gələcəyimizi məhv edirlər. Sizdən çox-çox xahiş edirəm. Təhsilimiz bizim gələcək, millətin gələcəyidir, Ulu Öndər Heydər Əliyev qeyd etdiyi kimi. Valla təhsil olmayan yerdə sütun olmayacaq. Siz fikir verin ki, savadlı, ağıllı insanlar Azərbaycana axın edirlər, çıxıb gedirlər. Niyə getməlidirlər? Niyə həmin insanlar bizim vətənə lazımdır? Niyə bizə savadlı artıq həkimlərimiz yoxdur, savadlı müəllimlərimiz, savadlı musiqiçilərimiz yoxdur. Niyə Qara Qarayevi yetirən, Üzeyir Hacıvəlini yetirən, Fikrət Əmirovu yetirən, Asif Zeynalını yetirən bu torpaq niyə indi yetirmir? Bir sual verin, cənab prezident. Mənə deyiləsən çox cənab prezident deyilsən, cənab prezident. Bəs mən kimə müraciət edim? Hansı nazirə müraciət edim? Axı, mənim ayrı müraciət edəcəyim ünvan yoxdur prezidentdən başqa. Cənab prezident, bizim səsimizə səs verin. Bizim kimi xalqın nümayəndələrini qəbul edin. Rəşid müəllim kimi. Azərbaycanın əlbəttə ki, gözəl insanı, xalqın sevimlisi, düz mövqeydə xalqın tərəfinə danışan bir əlbəttə ki, alimimizi dəvət edin. Xalqın nümayəndələrini dəvət edin və heç o yaltaq yutaqları yox. Xalqımızı məhvə aparanları əlbəttə ki, aşkara çıxarır. Xalqımızı cahilliyə aparırlar. Cənab prezident, rica edirəm, səsinizə səs verin və xalqın yanında olun. Müharibədə xalq sizin yanınızdadır. İndi siz də xalqın yanında olmasınız. Müharibədə nazirlər sizin yanınızda deyildi. Nazir evlatları döyüşdə deyildi. Bizim kimi anaların getirdiyi evlatlar sizin yanınızdaydı. Sizdən rica edirəm.
qazilərimizin əlbəttə ki, intihara səbəbkar olanları əlbəttə cəzalansınlar, onları sövq edənləri, şəhid anaların göz yaşını səbəbkar olanlar cəzalansın, təhsilimizi mənfi yönümlü islahatlar aparanlar cəzalansınlar, cənab prezidentimiz, ümidimiz sizsiz, pənahımız sizsiz.